Salam dostlar və qardaşlar. Hər kəsi burdan salamlayıram, bütün dostları və Azərbaycan xalqını salamlayıram. Xahiş edirəm 5 dəqiqə mənə qulaq asın. Bir də hər kəsdən çox xahişim budur ki, paylaşsın. Paylaşmayanda heç mənə asın bloka, lazım deyil. Eləncə dostlara mənim ehtiyacım yoxdur. Bu Naxçıvanda bayaq elə anamla danışırdım. 15-20 dəqiqə bundan qabaq. Deyir ki, anama gelib deyiblər ki, hükümət təzdən Naxçıvana gələnməz və yaxud da Azərbaycan üzü görənməz. Və mən burdan o həmən insanlara, özdə qohumlarımı, çoxu da deyən bunun qohumlarımdır, mən həmən insanlara üzümü tutub deyirəm. Mənə dəstək durmayın, mənə lazım deyil dəstək, ehtiyacım da yoxdur. Ayağımın da ağzını qazmağın, xahiş edirəm sizdən. Kim bunu eləyirsə, mənim anam yaşlar arvaddır. Niyə gedib onun təzyiqini qalxısınız? Utanmırsınız? Boş-boş danışsınız. Hükümət Naxçıvana gəlməyəcək. Hükümət niyə gələnmir ki Naxçıvana? Nəsə qan davam var kiminənsə. Kiminsə namusuna mı sataşdıq? Allah uzaq eləsin. Zaten elə bir şey olsa kəndiri burada salaram boğazıma. Mənə hələ ehtiyac da deyil. Qeyrət doğulanlara elə şey ehtiyac da deyil. Hükümət gələcək də inşallah Naxçıvana kişi kimin anını açıq. Burası da biraz pula ehtiyacım var. Qalmışam burada işləyirəm. Neyim? Əlaş nədir? İş yoxdur da Azərbaycanda. Var ya maaş yoxdur, maaş yoxdur. İşə necə? Bu 150 manata, 200 manata, 300 manata belə iş. Maaş ola 3000 manata, 4000 manata cəmaatdır. Rahat şəkildə işləyə, həmi özünə ev ala, ev tikə, evlə təyin olunur, həmi də ki, ailə uşağını dolandırır. 300-200 manatı nə, o mənim siqaret pulum eləməz. Nəsə, sözüm onda dəyər, deməyim budur ki, boş-boş danışmayın. Bir, ikinci də, bayaq, demək, bir nəfər də zəif edilmiş ki, Bakıdan mən filan adama, mənim prezidentimi sən təndiq edirsən, nə bilim. Boş-boş danışmayın, git, huşsuz. Dəsə deyək, polisəm. Mən də deyədim, mən savadsızam. Görün, nə qədər savadsız insanlar var ya hələ. Utan, boş-boş danışsız. Cənab prezidentim, diktator nə cənab prezident deyirsən. Prezident bilirsən nə deməkdir? Prezident. Boş-boş danışsan. Prezident kimdir ki, bilirsən nə deməkdir? Prezident o deməkdir ki, evdə ailə başçısına nə deyirik biz? Ata deyirik. Həmən adama sözümü çatdırıram, o bəzi başı-boş insanlara sözümü çatdırıram. Bilməyənlər bilsin. Prezident ailə başçısı deməkdir, valideyn deməkdir, ata deməkdir. Başa düşürsünüz məni. Bir ata ki, o evi dolandıramırsa ailə uşağını, neynə malıdır? Evi tərk eləməlidir. Rədd olub çıxmalıdır. Uşağın da yanında gözdən düşür, ailənin də yanında gözdən düşür. Hətta belə prezidentin xanımı vəfat etsə belə, dünyasını dəyişsə, o prezident həmən ölkədən belə evlənə bilməz. Qanun budur, ha. Başqa dövlətlərdən evlənə bilər. Çünki biz o prezidentin uşaqları salırıq. Ölkə başçısının. İndi sözüm nəyə gəlir? Bir ölkə başçısı ki, o ölkəni idarə eləyə bilmirsə, neynə məlidir? Tərk eləməlidir. Vəzifə başından ayrılmalıdır. Boş-boş danışmayın, mənim prezidentim belə prezident. Zənat prezidentim özə. Buradan üzümü tuturam o Qarabağ qayısı Kamil bəyə. Kamil bəy, sən ki Saatlı rayonundan namizədliyi vermişdin və seçilmişdin. Bu saxtakarlığı görmədin, sonra da çıxdın gənə cənab prezidentim deyirsən, mənə heç kimsə başa düşməsin, bunu təmiz qəlbinə deyirəm mən. Saxtakarın başı kimdir? İlham Əliyevdir. Sən ki bunu yaxşı bilirsən, indiyə qədər, necə deyim belə, xalqın tərəfini saxlamısansa, vətəndaşının tərəfini saxlamısansa, o vətən yolunda gelib əyəğunu, gözünü itirmisənsə,
Bundan sonra da xalq üçün ölümə hazır olmalısan. Boş-boş durub orada danışmaq lazım deyil. Bilirsiniz, əziz dostlar. Yəni, həyat budur. Hər şey ortadadır. İranın başı əzilməlidir, o kişi. Bunu bilin. %100 bu hakimiyyət dəyişilməlidir, getməlidir. Qurana and olsun, getməlidir. Bunu siz necə indi boş-boş orada soxmursunuz? Mən deydim, mən savadsızam. Qurana and olsun, mən üzündən oxumağı belə bilmirəm. Mən deyirəm, mən savadsızam. Demək, Azərbaycanda nə qədər savadsız, düşüncəsiz insanlar varmış. Mənim başım çıxmır. Belə baxıram ki, hər kəsdən savad deyiləm mənəm. Allaha and olsun, sizdə heç savad yoxdur. Şərt o deyə kitabı qoyub qabağı oxuyasan. Cəzif görməlisən. Çörəyi ağzımıza yeyirik, qulağımıza yox. Ayıbdır. Ayıb olsun beləncə ölkə başçısına ki, ölkənin yarısı o ölkəni tərk edibdir. Utansın. Hələ biləcək Avropaya söhbətə paşır yanına. Nə söhbət edirsən? Qadib deyəm, o bilmir, xəbər yoxdur. Demir ki, bə, sənin ölkünün yarısı yoxdur Azərbaycanda. Xalq ova get, sahab çıxdıqdan sonra Qarabağ, Qarabağ deyir. Hakimiyyət getmədən zaten yapı hakimiyyəti bizə Qarabağ yoxdur. Bunu hər kəs bilməlidir. Toba yoxdur. Orada qoşunu yığırlar, qoymurlar, jurnalistlər çəkiliş eləsin, vırırlar, döyürlər. Jurnalistin vəzifə borcu, öz vəzifə borcunu yerinə yetirir. Sən evin içindən başqa hər yeri çəkməyə onun hüququ belə çatır. Sən kimsən, gəyirsən, jurnalistə əl qalxırsan, xalqa əl qalxırsan, döyürsən, apab atısı çölün düzlərinə. Belə şey dünyanın harasında var, gülünç deyə Quranı andır. Heç bir yerində. Nə bilim, çox danışsam, 39 yaşım var, Quranı and olsun, 39 il belə danışsam, bu ürək boşanmaz. Bu hakimiyyət getmədən bizə öləm yoxdur. %100 dəyişiləcək. Bu cəmaat o qədər çətin gəlir bəzilərinə. Qormayın, qurbanın ol, Allaha qurbanım. Ən hasad yoldur o. Bir də yığışacaq 100 min, 200 min, 500 min, %5% Azərbaycan. İstər-istəməz gedəcək bu hakimiyyət. Balamın canına gedəcək, Allaha and olsun gedəcək. Xalqın gücünün qarşısında Himalay dağı belə duranmaz. Siz nə qədər düşüncəsiz insansınız, ha? Əziz xalqım, qorxmaq lazım deyil, çəkinmək lazım deyil, ölmək lazım deyil. Yekə insansınız, ayıbdır belə şeylər. Sözüm buna gəlir ki, hər kəs paylaşsın. Allah hamıya can sağlığı versin, bağışlayın sizi, yordum biraz. Nə bilim, onu bilsinlər ki, o boş-boş danışmasınlar orada. Kimət gələməyəcək Azərbaycana vətən. Kimət gələcək belə anlı açıq gələcək. Liboy vaxtı gələcək, liboy vaxtı. Heç kimdə kölcəmə yaxın düşənmək. Bunu hamı bilməlidir. Sözüm bu qədər. Sağ olun.